Сусі спонсор Медера госпіталі. Спонсорлар – невропатолог Жаля Гараєва, узман доктор-офтальмолог Джахид Шахпазов, Айтен сонсузлуғ мәркәзі, зоб хастеліклері үзірі мүтәхәсіз Хэгани Хэсэнов, узман уролог Бәхтияр Хүсейнов, бейналхалк тәсіл мәркәзі, Шахтах Губат Русковецк вә нөмірі 1 психология мәркәзінің спонсорлығы ілә сәні ақтарырам башлыйыр. Oktay'ın anası studiyaya gelip şərt koydu. Atırsan mənə tut kimi. İmkan ver, qoy barışsınlar, evlatlar olsun. Gəlin və qaynana üz-üzə gəldi. Qara tikan olmuşamsa, mən kənara çəkilirəm. Dünyaya gətirəsin. Gələn məni adam şotuna qoymasın. İmkan ver, nəyə tut kimi, ailəmi nəyə dağıdırsan. Oktay kimi seçəcək? Ananı... Mən hər gündə ağlayıram ki, mənim bir evladım olsun. Arxan. Oğlun yazıq. Yoxsa həyat yoldaşını? Ay xanım, nə olar, imkan ver, qoy oğlun barışsın. Birazdan səni axtarıram da. Xoş gördüyəz, tamaşaçılar. Hər kəsi salamlayıram, cüməniz mübarək. Gözəl, huzurlu, sağlıqlı, şad xəbərlərlə dolu birinci cümə və həftə sonu diliyirəm sizə. Yenə də hər zaman olduğu kimi axtarışlarımızla start verəcəm verilişimizə. Hər kəs ekrana yaxın əyləşsin. Tanıdığınız, bildiyiniz, gördüyünüz varsa bir, anonimlik qorunur, iki, elə birbaşa zəng edib yardım edə bilərsiniz bizə. Öncə deyim ki, Rasim Xan kişiyə axtarılır. Keçən il, yəni 23-cü ildə 26 dekabrda İmişlinin Qara Güvəndikli kəndində kanalın yanından müəmmalı şəkildə itkin düşübdü. Və çox təəssüf ki, hələ də bir nəticə yoxdur. Bu mənim üçün ən üzücü axtarışlarımdan biridir deyə bilərəm sizə. Ən üzücü axtarışlarımdan biridir ki, sanki yer yarıldı, nə bilim, göyə mi çıxdı, bu 11 yaşlı uşaq tapılmadı. Çox təəssüf. Hələ də araşdırmalar gedir. Digər axtarışlarımıza baxaq. Əlizadə Səbuhi Abbasoğlu Luqanskda itkin düşüb. Nadirov Orxan Əhmədağaoğlu, bilirsiniz, İlham Əqquliyevanın övladlığa götürdüyü şəxsdir Orxan və 23 sentyabrda Orxan Moskvada hava limanında müəmmalı şəkildə yoxa çıxıbdı. Rusiyanın verdiyi bizə sən axtarırama rəsmi cavabda bir qurum Orxanın çıxıb Türkiyə uçduğu, digər qurum isə Orxanın Rusiyanı tərk etmədi. Bir-birinə zid iki məktub gəldi sən axtarırama və Orxanın Baş Kəşfiyyat İdarəsi tərəfindən saxlanıldığı deyilir. Bu isə qeyri-rəsmi məlumatdır. Axtarışlar, araşdırmalar gedir. Hər gün ikili ekranlarda görürsünüz. Verin, Tural, ikili ekranlarda bizim digər axtarışlarımızı verək. Rasim axtarılır təbii ki, 2 iyunda. Yasamal rayon ərazisində itkin düşüb, psixoloji problemi var. Çox təəssüf edirəm, hələ də Rasimdən xəbər yoxdur. İndi siz bu şəkildəki kimi görməyə bilərsiniz Rasimi. Çünki onun psixoloji problemi olduğu üçün, yeməyi bacısı verdiyi üçün, geyimini, hər şeyi bacı təmin etdiyi üçün, onun paltarı piskündə ola bilər, üst baş, üst tük ola bilər. Ona görə gördünüz, bildinizsə, dərhal yaxınlıqdakı polis bölmələrinə, o cümlədən 050-501-0147 nömrəli telefonumuza zəng edə bilərsiniz və keçək digər axtarışımıza. Anam deyir, abala, bir dənə meymun da qalmışdı, onu da tapsan yaxşı olar. Amma insanlar bilir, mənim üçün heyvanlar çox önəmlidir. Mən heyvanları sevirəm. Əlimdə imkanım olsa küçədəki bütün itləri, pişikləri hamısını öz evimə yığardım. Bu bizim Mike-dır.
Miki də deyirlər ona. 4 iyulda Oğuzda Xalxal kəndində yoxa çıxıbdır. Sahibəsi Xatirə xan bizim studiyamızdadır. Dünən də Oğuzda meşədə axtarış apardılar. Amma təəssüf ki, heç bir xəbər olmadı. Bu arada mən qeyd edeyim ki, dünən bir xəbər gəlmişdi. Göyçayda 10 gündür ki, bir deməli meymun peyda olubdu, dedilər. Bilmirəm, getdiniz oraya, getmədiniz. Nə xəbər oldu oradan? Xatirə xan, mikrofonu yaxınlaşdırın. Salam, hamını salamlayıram. Yox, bizim Mike deyil o. Mike deyil. 10 gündür ora gəlibdi. Ola bilər, ola bilər gəlib, amma bizim Mike deyil. Yeni bir deməli şəkil də gəldi, Şahin onu da ver. Getdilər də deyəsən ora, hə? Harda deyirlər, gedib baxırıq da, o olmur. Bir dəqiqə, Xatirə xan, bax gör, bu sizindir. Bu oxşuyur. Oxşuyur, qulağının üst tərəfində sırğa yeri var, üzündə çapıq yeri var. Aa, bunlar demək lazımdır, bunlar önəmli faktlardır. Kolunda var elə bil ki, şıramı, yəni onlar biz alınanda var idi. Bir dənə üzünün yarası bizdə olubdu, o da dişi ağrıyırdı, dişinə görə olubdu. Biz apardıq, həkimə müalicə elədi, o yara sağaldı. Ayağında şıramı var idi, həkimdən soruşduq, dedi ki, ora ki, itəndə tapmaq üçün nəsə qoyulub, amma həkimdən soruşduq, deyir, yox, yoxdur. Amma alınanda onu demişdi ki, var. Keşke onu qoysaydınız, indi heyvanlar üçün, bilmirəm, bizim ölkəmizdə var mı? Bu haradadırsa, bu oxşuyur, buna da baxmaq olar. Hə, bizim ölkəmizdə olsaydı, yəni harada olsa çiplər deyirlər, yerləşdirilir heyvanın. Xaricdə edirlər bunu. Bəli, xaricdə deyəndə Türkiyədə də var, Azərbaycan bilmirəm, Azərbaycanda var ya yox, amma bizim heyvanlar üçün bu Türkiyədə edilib deyə bilirəm. Gəlin, Ramal bəy, gəlin keçin. Ona görə mən rica edirəm ki, Çox kəş ki, bizdə olsun, amma olmayıbsa da bu olması lazımdır. Bizdə də o heyvanları rahat şəkildə tapmaq üçün o çiplər çox önəmlidir, inşallah. Mən çox qorxdum özüm üçün, çünki mənə çox ağır travma yaşadım, bilirsən, Elmir. Mən bizim itlər itəndə Tokyo ilə Nana üçün 2 gündə yaşadığım travma çox ağır idi və mən o uzun müddət, hələ bu dəqiqənin özündə də o inanmıram hələ tam, yəni belə deyək də əvvəlki halıma qayıtmamışam. Sanki yəni onları açıqda belə buraxmaq istəmirəm. Mənə elə gəlir ki, onlar evdən çıxsa və ya yuvadan çıxsa, çünki Tokyo evdə qalır, Nana yuvasında qalır. Onlar həyətə çıxanda mənə elə gəlir ki, onlar həyətdən qaçacaqdılar. Bəli, itirmə qorxusu var. Bu da onu göstərir ki, mən hələ sağalmamışam da, düz deyil. Hələ ki, mən bunu atmamışam. Ona görə çox önəmlidir o çiplər. Bizim yoxdursa bizim də ölkəmizə heyvan sevərlər var. İndi heyvanlar üçün gözəl yerlər açılırlar. Mən baxıram, yəni onların o hamiləliyini takip etmək, doğumunu həyata keçirtmək, xəstələnərkən xəstəxanalar, o qədər möhtəşəm yerlər açılır və bu məni çox sevindirir. Bunu yoxdursa da bunu etmək lazımdır. Yeni bir itkinimiz var. Şəkil gəlsin ekrana. Aygün xanım, boy. Bu Aygün itib. Aha, Abidova. Abidova yoxsa Abidinova? Diqqətlə soruşun soyadını. Aygün Tahir qızı 9 iyulda Şəkidə itkin düşübdü. Həyat yoldaşı. Həyat yoldaşı efirdə olmalıdı, xəttə olmalıdı. Salam əleyküm. Aleyküm, salam əleyküm. Babək bəy, necə olubdu ki, Aygün itibdi? Neçə ildir bir yerdə ümumiyyətlə yaşayırsınız? 5 ildir, ailəli yox, xoş qədər. 5 ildir bir yerdə. Övladlarınız varmı? 3 övladım var. Daha öncə də xanımınız evdən çıxıb? Bəli. Bu öyrəşmişmiş ki, ay qardaş, səhəyə bir dəfə çıxan, ikinci dəfə. Allah səhə kömək olsun. Əvvəl haradan tapdınız? Əvvəl elə bir ki, gecə saat 2-də parkdan tapıldı, dədəsinin evində apardı polis əməkdaşları. Bir dəqiqə, haradan tapdınız? Şəki parkın parkı var, bizdə uşaq parkı var, oradan tapılmışdı. Parkdan. Qardaş, bu anasının, atasının da evinə getməyib, parka gedibdir, gecə 2-də. Bəli, bəli. Gecə 2-də, yaxşı. Bunun psixoloji problemi mi var?
O elə bir iki gedəndən sonra, o parik bir dəvə yerdən qasandan sonra parika gəlmişdi. Apardılar polis əməkdaşları qoydu atasının evinə. Atası da bunu götürüb, aparıb qoydu, psixoloji şeylədə. Deməli, var da, bunun psixoloji problemi var, hə? Bəli. Bu sizinlə evlənənə qədər idi mi? Sonra evlənəndən sonra mı bu problem yarandı? Vallahi, yalan gəlmişdi. Yalan gəlmişdi. Necə? Yalan deyirəm. Ay qardaş, indi mən belə deyəcəm, adicə gedib bazardan meyvə alırıq. Meyvə qurtludur, qurtlu deyil. Bunu baxıb araşdırıb alırıq. Sən xanım alırsan, evinə ömür gün yoldaş, özünə ömür gün yoldaş, uşaqlarına ana alırsan. Sən bilmirsən ki, bunun nəyi var, nəyi yoxdur. Yalan deyirəm nədir? Sən bilmirsən ki, kimi alırsan, bilmirsən kimin qapısına gedirsən. Biz maraqlandıq, yəni ailəsi, atası, anası özləri pis ailə olmadılar, yəni qızlar özləri. Söhbət pis ailədən getmir. Aldığın xanımın uşaq ən azından özünü idarə etmə, övlad dünyaya gətirə bilər, gətirə bilməz. Bu evlilik nə üçündür? Oyuncaq filan alırsınız evinizə, yoxsa bir ömür boyu yol getmək üçün ömür gün yoldaşı alırsınız. Bilmir ki, bu xəstəymiş ya yox. Yaxşı, evlənmədən öncə özdə 5 il əvvəl evlənmisən, sənətlər var, gedib analizlər verirsiniz, həkim müraciət var da, 5 ildir bunlar var da. Bəli, getdinizmi? Nə çıxdı oradan? Nə idi o analizlərin cavabı? Heç nə çıxmadı, hamısı normal. Deməli, sənin evinə gələndən sonra olubdur. Bax, bunu belə denən. Var da, üç uşağı var da. Yaxşı, bu iki dəfə qaçıb, hə, deyirsən. Bəli. İki dəfə qaçıb, ikisində də parkda tapdın. Bəli, o elə bir ki, bir tərə parkdan tapırdı. Bu, axır son 5-ci gündə, 5-ci gündə. Saat səhər-səhər apalmış, apalmış, üç uşağı qoyub, evə məktub yazıb. Məktub yazıb, çıxıb gedib. Məktubla nə yazıb? Məktubla yazıb, ki, uşaqlarımın yaxşı baxısından bağlıdır. Nə deyil? Şahin, eşitmədim. Uşaqlarıma yaxşı baxarsan. Uşaqlarıma yaxşı baxarsan, aha. Bəli, ged, öz həyatı qur, xoşbəxtli olasın. Məni gözləmədə, yəni mən özüm... Yox, bu psixoloji problemi olanı oxşamır. İncidirmiş, Xoşqədəm xan, soruşun görün, incidib eləmirmiş. Yəni, aranızda söz, söhbət, döymə, vurma, şiddət göstərmə. Ay, xoşqədəm xanım, mən özüm çaydı Bakıdayım. Dünən yox, dünən gəlmişəm, dünən axşam gəlmişəm. Mən Bakıda işləyirəm, bəli, Bakıda fəhri işləyirəm, atam işləyir, anam işləyir, biz fəhri işləyirəm. Özümüz fəhliyim. Yəni, bu evdə tək idi də? Bəli, elə bil ki, atam deyə, anam deyə, axşam işdən gəlirlər evdə. Yox, indi sən ata-anana qız almamışdın da, özünü almışdın, özün iki ay Bakıda oturmuşsan. Qızı da qoymuşsan orada nökər kimi ki, işdə mənim anamın, atamın qarşısında. Yəni, sən onu özünü almışdın, özünü aldığın qadın qalıb ata-ananın yanında, özün də Bakıdasan, nə olsun işləyirsən? Nə olsun çörək verirsiniz? Məqət çörək, yemək, qadın üçün hər şey deməkdir, ailə üçün hər şey deməkdir. Birinci növbədə o qayğıdır, sevgidir, nə bilim, münasibətdir. Cavan gəlin, sən üç uşaqla onu qoymuşsan ata-ananın yanında. Deyək, qaynananın birini burada görürəm də. Dağıdır ey dünyanı. Qaynana deyir ki, oğlum, onunla barışsa məni görməsin. Qaynananı görürük də burada. Mən şok yaşayıram dünəndən. Gedib mesajları oxumuşam, minlərlə mesaj gəlibdir sən axtarama. Bu necə anadır? Bu necə öz oğlunun bədbəxtliyini istəyir? Bunun ana atası var mı bu Aygünün? Bəli. Aygünün ana atası var mı? Bəli, var, bəli. Onlar da Şəkidə yaşayır? Bəli, bəli. Haradadılar indi, baxırlar mı verilişə? Bilmirəm, yalan. Onlar qızlarını axtarırlar mı? Yox. Niyə? Allah ata, ana, dəfələrlə dedib, çıxıb gedib, dəvuz olar da bir. Bu günlərin, bu gün polis əməkdaşına yana atasını aparmışam ki, gələcədə küzə qalmışsan ki, atasam maraqlan da, öz qızınla maraqlan. Babək, sənə bir sual verin, bu şəkil neçə ilin şəkilidir? Hansı şəkil? Bu, indi Aygünün şəkili var, biz efirə vermişik. Bəli, bəli. Nə vaxt çəkib bu şəkili? O, toy zamanı çəkilən şəkildən.
5 il əvvəl, qardaş, bunun bu 5 ildə çəkdirdiyi şəkili at mənə, onu verim efirə. Donunda göndərməyiblər. Şəkil varmı yoldaşımın, səndə şəkil varmı? Yəni bu 5 ildə şəkil çəkdirmisiniz? Bəli, şəkillər var. Axırıncı dəfə nə vaxt ondan şəkil çəkdirmisən? Hə, həmən o şəkili göndər mənə. Bu 5 ildə bu qız dəyişilib də yəqin belə deyil də. Yox, eyni şəkillərdir, xoşqadan qız, eyni şəkillərdir. Nə deyir? Eyni şəkillərdir. Yox, mənə sən son şəkili göndər. Oldu? Son şəkili mən işləyəm, axı fəhri işləyəm. Necə mən evə gedəndə göndərəm. Telefonunda həyat yoldaşının şəkili yoxdur. Ay, Babək. Yox, mən. Aydındır. Aydındır. Biz taparıq, Aygünün yeni şəklini tapın uşaqlar. Abidova Aygün Tahir qızı Şəkidə itkin düşüb. Tamaşaçılar görən, bilən, tanıyanlar dərhal 055-101-0147 nömrəli telefonumuza zəng etsinlər. 9 iyulda və Aygünün yaxınlarından xahiş edirəm, efirə bağlanın. Anası, atası, qohumları varsa əgər, yaxınları varsa əgər, buyurub efirə bağlansınlar, lütfən. Və bu arada qonaqlarımız var. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşətli bizimlə birlikdədir. Nömrə 1 Psixologiya Mərkəzindən Könül Axundova psixologumuz bizimlə birlikdədir. Sosiolog Elmlər Akademiyasının doktorantı Rəvan Əliyev bizimlə birlikdədir. Fəlsəfə doktoru Günay xanım bizimlə birlikdədir. Günay Məmmədbəyli. Bizim dəyərli psixologumuz Elmir Əkbər bizimlə birlikdədir və çox gənc, amma çox başarılı, bugün ancaq psixologlar boy göstərir sən axtaranda. Çox başarılı, çox belə, mən fəxr edirəm ki, Azərbaycanda bu cür mütəxəssislər yetişir və xüsusilə də indi bizim ölkəmizdə vəkillər və psixologlar. Mən sırf verilişimdə daha çox onlarla işlədiyim üçün, mən düşünürəm ki, Azərbaycan üçün bugün ən önəmli sahələrdir bunlar ki, bunlar yetişməlidir. Psixologlar, vəkillər, bizim insanlarımızın hüquqlarını qoruyan və eyni zamanda insanlarımızın ruhunu, dilini anlayan psixologlar və İlahə də bizim, İlahə Həsənova da bizim belə gənc, başarılı psixologlarımızdan biridir. Və mən çox istəyirəm ki, o hər zaman gəlsin səni axtarıram da. Ümumiyyətlə, mən fikirləşirəm ki, səni axtarıram da ancaq mütəxəssislər oturmalıdır. Ancaq mütəxəssislər oturur. Burada müzakirə edilən məsələlərə aid olan mütəxəssislər. Məsələn, Aygünü müzakirə edirik. Aygünü kim müzakirə eləyə bilər? Hüquqlarını müzakirə edə bilərəm. Ruh halını müzakirə edə bilərəm. Təbii ki, burada bir vəkilin və psixologun çox böyük köməyə, bizə köməyinə bizim ehtiyacımız var. Ona görə də daim burada olsun və İlahəyə də başarılar diləyirəm. Daim bizimlə bir yerdə olmasını istəyirəm. Dostlar, Aygünlə bağlı xəbəri olanlar 055-101-0147-yə zəng etsinlər. O cümlədən Mike 4 iyulda itkin düşüb. Deyəcəksiniz ki, insanlar birinci olsun, heyvanı sonra da axtararsınız. Xeyr, o heyvanın da öz haqqı var. Bəli, köməyə daha çox ehtiyac var, düzdür. Bir ehtiyacını o dilə gətirib deyə bilmir. Atalardan sözür, geçirsiz, dilsiz, ağılsız, yəni onun dəstəyə daha çox ehtiyacı var və valla yenə belə pis çıxmasın, inanın mənə ki, o bəlkə də daha mərhəmətlidir bəzilərindən, daha bəzən görürsünüz ki. Valla, dünən burada müzakirə edildiyimiz qaynana gəlin münasibəti var, ha. Mən o qaynananı gördükdən sonra, ana inciməsin, hamı bilir ki, mənim də üç oğul anasıyan və bir gün o cür gəlinin biri də mənim qapıma gələ bilər, Allah eləməsin, Allah eləməsin, qurbanlar deyirəm, sənə görə demirəm, ha, qızım, ümumiyyətlə pis gəlində mənə gəlməsin, yazığım. Deməli, indi birdən fikirləşirəm ki, mən öz oğlumun haqqına, hüququna, ona elə yanaşaram mı? Bax, inanın mənə ki, mənim səsim əsəbdən tutulubdur. Mən xəstə deyiləm, xəstə elənməmişəm, amma səsim gedibdir. Dünən mən çox əsəbləşmişəm o anaya. Mən oğlumun istədiyi qızları olanda, mən oğlumu qoyuram qarşıma, deyirəm ki, sən onu xoşbəxt edəcəksənmi? Əgər bu qızı zərrə qədər incitsən, haqsız yerə onun haqqını tapdalasan, sən onu öz ananı qoruduğun qədər qorumasan, mən səni oğulluqdan çıxaracam.
Bak, böyük oğluma dəfələrlə bu məsləhəti vermişəm. Çünki mən öz oğlumu sevdiyim qədər qız anası da öz qızını sevir. Yəni mənim oğlum oğuldur, gələn gəlin mənim qulumdur. Yox, o da bir insandır. O da bir atanın, ananın övladıdır. Yəni qaynanalar gəlini evə gətirəndə qulluqçu kimi gətirmir. Gəlin də oğlanla gəlin evi də, o qız evi də oğlana qızını verəndə oğlanı ərə gətirmir ki, üstə onun sözü keçsin ki, qızın atası, anası nə deyirsə o keçsin. Sərbəst buraxın. Qoyun yaşasınlar, dəstək verin, xoşbəxt olsunlar, güzəşdə gedin, mutlu olsunlar, nə bilim, bir-biri anlasınlar. Boşanmaların səbəbinin böyük əksəriyyəti ailələrin ailələrə müdaxiləsidir. Qaynana hegemonluğudur. Qaynana deyir, mən, bu tərəf deyir, mənəm, mənim oğlum deyir, mən böyütmüşəm. O biri tərəf deyir, qız mənimdir, qanun, hər şey mənim tərəfimdədir. Çünki axı nənələr, analar həmişə deyirdi ki, qoy oğlunun qoynuna bir ilan girsin, ondan sonra baxacam nə olacaq. İndi bu kontekstdən yanaşırlar, amma belə deyil. Belə deyil. Ümumiyyətlə, mən düşünürəm ki, Oqtayın anası sevinməlidir ki, onların bir-birini sevən iki gənc var. Əslində, bunlar bir-birini sevir. Və mən də eşitdim dünənki verilişdə, Oqtay deyir ki, mən... Oqtay sevir, qız da sevir. Bəli, bəli. Oqtay deyirsən ki, mən uşağa görə illərdə ağlayıram. Sən üzr istəyirəm, Monstera Alba deyirsən, uşaq dünyaya gəlmək üçün ağlamaq lazım deyil, yoldaşına sahib çıxmaq lazımdır, yaxın olmaq lazımdır. İnsan bəni adam övladı, primatlar sinifinə aiddir, bitkilər aləminə yox. Vegetativ üsulundan bizdə uşaq dünyaya gəlir. Elmi məlim, nə qədər bu istəsə də... Yəni, bunun üçün ailəyə sahib çıxmaq lazımdır. Yoldaşının yanında olmalısan, valideynlə, qızın ananla yoldaşının arasındakı balansı düzgün qurmalısan. Elmir bəy, artıq sizcə Elmir bəy gec deyilmi? Artıq bura qədər gəlib o balansı qoruya bilməyib, artıq gecdir. Əzizim, o anasından imtina etsə, hamınız burada onu linç eləyəcək. Bəli, imtina etməlidir. O desə ki, mən anamdan imtina eləyib qızı tuturam, siz daxil ekran qarşısında əyləşən, klaviyaturanın arxasında dırnaq arası pələnglər, şirlər bu oğlanı linç eləyəcək. Elə birinci növbədə mən linç eləyəcəm. Və sonra da proqramdan danışacaqlar. Baxın, sənə axtarıram, görün ailələri pozur. Oğlan çıxdı orada anasından imtina etdi, amma bir adam demir ki, tamam, bəs bu ana öz oğlunun bədbəxtliyi nə istəyir? Niyə onun yuvasını öz ambisiyası, özə boş ambisiyaya görə istəyir? Bir adam onu yazmır. Gəlib bura yazıq bu qız. Qərarı var. Qız qərar veribdir. Günayın qərarı var. Amma qeyd edim ki, əziz tamaşaçılar, Zirəddin Rzayev də mənə müraciət edib. Hamınızın tanıdığı mənim sevimli dostum, canım, Zirəddin Rzayev də öz problemi ilə bağlı sən axtarama müraciət edib, hər kəs ekran qarşısına yaxın əyləşsin, biləcəksiniz. Qısa bir ara kanalı dəyişməyin. Mike hardadır? Sizi öyrənib, bizsiz yaşaya bilməz. Səni axtarıram, axtarış qrupu Oğuz'a getdi. Mən Mike'ı tapmağa sizə kömək edəcəm, amma bunları mən bir də görməyim. Elə yazıq heyvan bəlkə ona görə qaçıb əlinizdən. Mike'ın yoxa çıxmasında İsmail'ın əli varmı? Xalxalda bu Mike'la yaman pul qazanmısan 8 ildə. Birazdan səni axtarıram da. Davam edirik, əziz tamaşaçılar. Lütfən diqqətlə baxaq. Deməli, Aygünün şəkilinə 9 iyulda, hə? Düz dedim də. 9 iyulda Şəkidə itkin düşübdü. Abidova Aygün Tahir qızı baxan, izləyən, görən Şəkidən bizi izləyənlər, Aygünün qohum əqrabası, yaxınları və tanıyıb bilənlər 050-501-0147-yə zəng etsinlər. Məmmədov Rasim 2 iyunda Yasamal rayon ərazisində itkin düşüb, psixoloji problemlər var. Lütfən hər kəsdən rica edirəm. Anonimlik qorunur, məlumatı olanlar bizə məlumat versinlər. Mike 4 iyulda Xalxal kəndində itkin düşüb. Mike 8 yaşlı bir meymundur. 7 yaşı var Mike'ın, Oğuzda itkin düşübdü, tanıyıb bilənlərdən rica edirik bizimlə əlaqə saxlasın. Yəqin ki, o çantanı görən insanlar, hər kəs mənə deyir ki, görəsən
o çantada qoyulan uşaq ki vardı, o uşağın anasını tapa biləcək mi xoş qədəm? Mən də deyirəm ki, inşallah ki tapacağıq. Allah böyükdür. Bu çanta deməli 2000-ci il 12 yanvarda gecə saat 11-də Şərifli 94B mənzil 26-da qapıda qoyulub gedib və çantanın içərisində 6 günlük körpə olubdu. Körpə 5 yanvar 2000-ci ildə doğulubdu. Ana öz körpəsini gördüyünüz bu çantanın içərisinə qoyur, 6 günlük körpəsini və dediyim ünvana qoyur. O ünvana qoyarkən bu məktub da çantanın içərisində olur. Məktubda Hacıyeva Mədinə Azər qızı, atası məni atıb getdiyi üçün imkansızlıqdan bu uşağı sizin qapınıza qoymuşam. 5 yanvar 2000-ci ildə doğulub, mən bu uşaqla rayona qayıda bilməzdim. Mümkünsə uşağın hara veriləcəyi ilə maraqlanın. Vaxt gələcək xəcalətinizdən artıqlaması ilə çıxacam. Hörmətlə Mədinənin anası acı göz yaşları ilə yazılan bu məktub çantaya qoyulur. Uşağı Rəna xanım, hansı ki polis idarəsində çalışırdı, polis idi. Həmən günü Rəna xanımın ad günü olmasına baxmayaraq iş başındaydı. Gələn bir zənglə, sahə müvəkkilinin zəngi ilə polis Rəna xanım gəlir, bu uşağı bir saylı körpələr evinə yerləşdirir. Amma düz 24 il bu məktubun hər zaman Rəna xanım hadisə yerinə gedərkən fotoaparatla gedirdi. Həmən günü də fotoaparatla getmişdi. Bu deməli məktubun üzü gördüyünüz kimi o çəkir bu şəkili, bugün onun üzü bizdədir. Və gördüyünüz bu çantanı da nə az nə çox düz 24 il saxlayır. 24 ildən sonra sən axtarama müraciət edir ki, Mədinə Hacıyeva Azər qızını qoyub gedən ananı tapsın. Əgər o ana bizə baxırsa, mən ona bir ana kimi müraciət edəcəyim, aparıcı kimi yox. Bugün sən bizim üçün çox önəmlisən. Səni həqiqətən də bəlkə də bütün axtarışlarım mənim üçün əhəmiyyətlidir. Yəni, mən işimi hədsiz dərəcədə sevirəm, bunu bilənlər bilir. Amma səni çox istəyirik görək, çünki çox önəmlidir bu. Bəlkə də 24 ildir qəlbində gəzdirdiyin ağır yara, o böyük günah ki var çiynində, bəlkə də Allah o günahdan təmizləmək üçün səni, bütün bu olanları yaşatdı. Ona görə mən sizdən xahiş edirəm. Bugün də, sabahda, həftə sonu da 050-501-0147 nömrəli telefona özüm cavab verəcəm. Və efirə çıxmaya da bilərsən. Amma Mədinə üçün çox önəmlisən. Qadın, zəng et. Deməli, Zirəddin Rzayev mənə müraciət eləyib, mən istəyirəm bu barədə danışım. Şahin, çıxartmısan o məktubu, yoxsa... Şahin mənə eşidir. Niyə oğlum? Mən onu sənə səhər tezdən göndərmişəm ki, çıxarasan. Niyə çıxartmamısan? Çıxar o məktubu mənə. Təcili. Amma elə Zirəddin Rzayevin adını çəkmişdim. Bir də baxdım ki, bizim dəyərli deməli stilistimiz Anar Ağakişiyev məni yığıb. Bu aralar vallah elə hamı əsəbləşir. Bu nə məsələdir, mən bilmirəm. Şikayətin yoxdur səni, Ramal. Ramal, elə danışırsan, sənə də nə qədər adamlar pulları verməmişdilər. Qoy onların da adını mən çəkim də. Bəli, xoş gələm xanım. Alo, Anar bəy. Alo. Canlı yayımdasınız. Xoş gələm xanım, necəsiz? Yaxşıyam, yaxşıyam. Nə olubdur, bu nə məsələdir, Anar? Nəyini? Nəhayət, mən də sizin verilsə müraciət
elədim. Hər zaman evdəkilər baxanda, mən də baxırdım, deyirdim ki, inşallah ki, heç vaxt yolum düşməz. Amma qismət, yenə də mən sizə möhtac qaldım. Və... ona görə bəzən mənimlə bağlı yazılar yazılanda haqsız yerə və ya bir də görürsən ki, də yəni, indi... O barədə danışmayacağım, bunun sənə aidiyyatı yoxdur da. Amma mən həmişə bir söz deyirəm ki, heç vaxt söyləməyin. Çünki rusların çox gözəl bir sözü var. Heç vaxt, heç vaxt söyləmə. Bu mənim həyat devizimdir, bu mənim çox önəmli. Yəni, insanları qınamayın, insanları mühakimə etməyin. İnsanlar çarəsiz qalanda, inanın mənə ki, addım atmağa, getməyə bir yeri də olmur. O gün Tovuzdan övladları hələ də tapılmayıb, Kürçayında axtarılan bir xanım vardı, gəldi bura, məni qucaqladı, ağladı. Deyir, həyatı boyu ağlıma gəlməzdi ki, bir gün mən səni axtarırama çıxacam. Amma deyir, həyat elə gətirdi ki, orada oturan insanlara belə də irad bildirirdim ki, öl, amma evində öl, niyə çıxırsan, niyə ictimailəşdirirsən? İndi deyir, mən gəlmişəm, onların yerini ver mənə, oturum səsimi insanlar duysun. Yəni, həqiqətən də, dostlar, heç vaxt söyləməyin, anar. Buyur görüm, xeyir olsun, ey, deyə görüm. Belə deyim, Xoşqədəm xanım, həm sizin esir vasitələrinizlə istədim bunu edeyim, həm də biraz çarəsiz qaldığıma görə. Başıma belə bir iş gəldi. Xaricdə bir dənə şirkət qurmaq, bir iş qurmaq istədim və elə olduğu gün sırf istədim ki, xeyri də elə bizimkilər qazansın. İki dənə gənc bəylə tanış oldum, adlarını burada çəkməyəcəm, çünki hələ ki çəkmək istəmirəm hal-hazırda. Amma qoy da o bir dənə Şahin, o şəkilləri ver efirə. Hal-hazırda elə iş araşdırmadadır Xəzər rayonunun prokuraturasında. Və sadəcə olaraq, yəni, hər bir övladın məsuliyyəti valideyni daşıyır və mən bilirəm ki, 7-dən 70-ə bütün Azərbaycan və Azərbaycandan kənar sizin verilişlərinizi izləyirlər, valideynlərimiz, böyüklərimiz və sizin verilişinizin vasitəsilə müraciət etmək istəyirəm onların valideynlərinə. Ki, nə qədər pulu alıbdılar bunlar? Məbləğ yüksək məbləğdir. Sadəcə olaraq ana, sən bunları daha öncədən tanıyırdın əzizim. Daha öncədən, bir il bundan öncə tanış olduq və yəni həqiqətən də bunların bir işi, biznesi. Mən həmişə bir adam qarşıma gəlib deyəndə sizlə bir iş görmək istəyirəm, deyirəm tərcüməyi halını ver mənə, başarılı hansı işi görmək istəyirəm. Onlar iki dənə gənc oğlandılar, yaşayırlar Macaristanda. Macaristanda, ha. Bəli, burada onların əlavə bir işi var, sadəcə olaraq onların mənə qarşı etdiyi işlər məndə şübhə yaratdı deyə və mən oyandım. Bu, ana, sənə bir şey deyim, bu Orxanı İlhamə Quliyevanın övladlığa götürdüyü Orxanı bilirsən də, onun da yoxa çıxmasında əli olan şəxslərdən biri Ramil adlı oğlandır. İnanın mənə, mənə elə şeylər deyirlər, o Macaristanda yaşayır. Bu Macaristanda yaşayanlarla bağlı yaman şeylər eşidirəm, ha, bəziləri ilə bağlı. Bəli, və hətta onların ikinci işi buradan bizim Azərbaycan gənclərini xaricə yəni oxumağa yolluyurlar deyə. Belə işləri də, yəni bilmirəm nə qədər legaldır, nə qədər legal deyil, onu yalan deyə demiş olaram. Mənim onlardan sadəcə olaraq... Yaxşı, bunların valideynləri bir yüksək görəvi filan var? Tam dəqiq bilmirəm. Mənim onlarda sənədlərim qalır və hal-hazırda o sənədlərimi mən tələb edirəm onlardan. Yəni ki, mən vəsaitimi... Adlarını mənə icazə verirsən, onlarla bağlı mən bir araşdırma aparmışam. Sən mənə müraciət eləyəndən sonra... Aparın, yox, mən istəyirəm indi elan eləyim, yoxsa sən birinci gün gələsən, nə deyirsən? Gələn həftə gələsən. Belə deyim də, Xoşqədəm xan, məni hər kəs tanıyır kənarda necə bir mədəni insan kimi. Heç vaxt istəmərəm ki, dərinə situasiya getsin. Əgər məsələ dərinə getsə, başqa bir lazım olmayan məqamlar ortaya çıxa bilər. Mən elə sizin verilişinizin vasitəsilə demək istəyirəm onların... Ayanlar, birinci gün gələn həftə gəlirsən efirə, yoxsa mən bunların tərcüməyi halını yığmışam. Yəni deməyim oldu ki, əgər mənə həftə sonuna qədər mənim sənə
mənə haqq olan, mənə məxsus olan sənədlərimi təhsil verdilər, verdilər, vermədilər. Mən məcbur öz hüquqşünasımdan, öz advokatımdan gələcəm. Birinci gün efirdə adlarını da açıqlayacağım. Çünki mən artıq 2 aydır gözləyirəm. Bugün sabah, bugün sabah. Sırf işdə, prokuraturada bağlanır. Valla, yəni dəhşət insanlar inanır iş görmək istəyir. Xoşqədəm xanım, mənim onlara bu işi həvalə etməyimdə məqsəd oydu ki, bu elə bizim öz azərbaycanlılarımız qazansın. Yəni ki, mən bu işi xaricdə hər hansı Anar, mən də zamanında belə bir çox ciddi bir səhv eləmişdim. O səhvin bədəli o qədər ağır oldu mənim üçün. Ona görə mən indi... Onlar iki gəncdir, Macaristanda yaşayırlar. Valideynləri Xəzər rayonunda yaşayırlar. Binədə həm qonşudular. Yəni ki, belə ipucu verim, artıq valideynləri biləcəklər kimdən söhbət gedir. Yenə də deyirəm, iş hal-hazırda prokuraturada olduğundan mən adlarını çəkə bilmərəm. Amma İnşallah onlar da baxır mənə, yəni belə deyək, gəlib danışa bilərlər, ortaq bir məxrəcə gələ bilərsiniz. Amma gələn həftə sən efirdə gözləyirəm, Anar. Mütləq və mütləq. Son 2 gün gözləyəcəm. Bundan artıq gözləmək istəyirəm. Yenə də buradan bir şans olaraq. İnşallah bu divanda oturmaq sənə nəsib olmaz. Çünki, Xoşqədəm xanım, çünki yenə də deyirəm, dərinə getdiyimizdə başqa bir məqamlar ortaya çıxa bilər. Bəlkə o məqamların mənə aidiyyatı yoxdur, amma istəmirəm. Xoşluqla mən pulumu hara xərcləyiblər və sənədlərimi mənə versinlər. Aydın, çox sağ olun, xoş gədən xanım. Çox təşəkkür edirəm, əzim, inşallah. İnşallah kömək edərik. Valla, yəni, bilirsiniz necədir? İnsan, bu həyatda ən böyük itki bir insan üçün ona olan inam və etibarın itməsidir. Milyonları qazana bilərsiniz, bankrot olub yenidən ayağa qalxa bilərsən, itirdiklərini yenidən qazana bilərsən. Amma bir insanın etibarını, inamını itirdinsə, onu qazanmaq qeyri-mümkündür. İnşallah Anar Ağa Kişiyevində bu böyük məbləğdə pulu işə görəmək. İndi mən əslində onlarla bağlı araşdırma aparmışam, amma Anar istəmir mən. Valideynlərin də, evlərin də, hansı küçədə yaşadığında. Hə, hamısını. Zirəddin Rzayev də tanınmış şəxs, çox önəmli bir, yəni bir az sonra Zirəddin Rzayev də efirə bağlanacaqdır. O da səni axtarırama müraciət edibdir, o da məndən kömək istəyibdir. Valla, yəni mən... Gəlmək istəyirəm, çünki aldanma hadisəsi bizdə də baş verir, yəni nəyə görə deyirəm? Dəfələrlə biz Xoşqədəm xanımla danışırıq ki, bu görürsünüz dələduzların qurbanı olurlar hər kəs. Bunun olmaması üçün nə etmək lazımdır? Bizim şirkət bilirsiniz ki, siz mənə tövsiyə elədiniz ki, əvvəlcədən ödəniş alma. Bizim şirkət əvvəlcədən ödəniş almır, müqavilə bağlayır, işi həll eləyir, tələbə yerləşir, ondan sonra ödəniş alır. Hamı dərddiymiş. Amma təsəvvür edin ki, bir ailədən 2 övladı biz yerləşdirmişik dövlət universitetinə, bütün xidməti göstərmişik, hətta onun orada yaşama icazəsini, ödənişlərini də... Mən demişim ki, ilkin alma ödəniş. Bəli, ona qədər də etmişim. Səhv demişəm, üzr istəyirəm. Övladı birinci kursu bitirib, hətta ona iPad alır, hər dəfə Azərbaycana gəliş-gedişini sağlayır, amma bizim xidmət haqqımızın hələ 1 manatını belə bu insanlar ödəmir. Adını açıqlayaq da. Yəni, bax, təəssüflər olsun ki, belə insanlar da var. Yəni, təsəvvür elə ki... Halallıq düşünmür, evladının həyatını düşünmür. Fikirləşmirlər ki... Bax, elə dələduz insanlar var, sən bütün yığdıqlarını verirsən ona, nə uşağın həyatı həll olunmur. Pulunda gedir. Və insanlara inam itir. Amma belə bir... Yaxşılıq eləmək istəmir belə insan. Belə bir şirkətlər var ki, sən bilirsən ki, bu insan hər gün bu verilişdədir. Gəlib istəyə bilərsən, ala bilərsən, razılaşmır. Və burada 100% özüm, öz həyat təcrübəmdən biləm ki, hər bir iş həll olunur. Belə bir insanın xətrinə dəymək küllü günah. Ramal bəy mənim o qədər məsələlərimizi həll eləyib. Allah and olsun, heç kimin həll eləyə bilmədiyi məsələlər həll eləyib. Yaxşı, bir dənə bu qızın məsələsini həll eləmək lazımdır. Düz deyil. Hə, bu qızın məsələsi... Ora Ramal bəy qarışmaz. Kəndə bir qarışdı xarab elədi hamısı. Ora qarışmayın Ramal bəy. Yox, xoşbəxt olsunlar. Təbii ki, xoşbəxt olsunlar. Amma indi yenə valideynlər də razı olsun. Amma Günay qərar veribdir. Qısa bir aradan sonra dostlar. Çar Aygün axtarılır. 9 iyulda Şəkidə itkin düşübdür. Aygünü görən, tanıyan, bilən varsa 055-101-47 nömrəli telefonumuza zəng edin. Rasim Məmmədov axtarılır. 2 iyundan itkin düşüb Yasamal rayon ərazisindən. Əlizadə Səbuy Abbasoğlu Luqanskda sevgilisi, qızın adı nə idi? Adelia tərəfindən yoxa çıxarılıbdır. Deməli, anası da maşallah özündən gözəldir.
Ana, bala ikisi de gözeldiler. O da atasıdır, İlham. Yani beraber ailece. Atası effektsizdi, kızla ana effektle. Bilmek olmaz. Demeli, Orhan aktarılır, Mike aktarılır. 4 Eylül'da Oğuz rayon Halhal kendinde üç gün düşüp 7 yaşı var bizim Mike meymunumuzun. Gören, tanıyan, bilenler için mükafat var, Hatira Hanım dedi. Vereceği ve... Buyur hanım. Evvela hanınızı salamlayıram, akşamınız xeyri olsun, hoş geldin hanım. Mənim qərarım odur ki, mən yox deyirəm. Başım. Niyə yox deyirsən, qızım? Anasına görə. Ana imtina etdi artıq, dedi, mən qarışmayacam. Yenə həyat təkrarlanacaq, mənim gözüm qorxubdu. Ay qızım, sən nə bilirsən həyat təkrarlanacaq? Həyat. Sən bağışla məni, öncə görənsən, nəsən? Xeyr, öncə, əstəğfurullah, mən öncə görəndim, sadəcə istəmirəm barışmağımı. Hə, danış. Danışalım. Bu oğlanla dünənləri sənin pıçı-pıçı eləyirdi. Bəli, istəyirdim. Ananın gördüm o sözlərini. Üzü mən istəmirəm. Ana məndən sonra sizin yanınıza gəldi. Astanovkadaydı. Hələ dayanacaqda, mən maşınıma minəndə. Astanovkada aşağıdaydı, mən yuxarıda, burada kameranın altında taksi sifariş vermişdi, bacım gil, o taksini gözləyirdim. Onu görən ki, mən özümdən asıl olmayaraq ki, mən yox deyirəm, barışmaq istəmirəm. Ay qızım, bax. Bunu tamaşaçı məni qınayacaq ama deyirəm. Yox, sizdən heç bir şey yoxdur, sadəcə mən yox deyirəm. Bir ağlını başına top elə. Yox. Allah bütün qadınlarımızı xoşbəxt eləsin. Yəni onu da xoşbəxt eləsin ki, öz ailəsini qursun. Sənin bütün qadınları qoy qırağa. Öz həyatın taleyin həll olunur. Oğlan valla nə qədər qınasan da sevir səni, dəyər verir. Yox. Onu fikirlər. Fikrin səsini azaldın. Hürrem Sultan deyil, bu tapdıq deyil. Bəli, nə deyirsən o? Nədə anasını? Anasını eflək. Bugün saat bir də danışmayacağım anasını. Deyir, özündən gedib həkim çağırıb, götürüb aparım rayona. Düzdür, həkim. Boşanma ərzəsini deyir, qol çəkəcək. Bəli. Mənim ixtiyarım olmadan sən ana, sən nədir qol çəkə bilərsən? Mən demişəm, boşanacağım, boşanma ərzəmi verəcəm, boşanacağım, yox deyil. Qoy bizim gənc psixologumuz görək nə deyir. Mən düşünürəm ki, qarşılıqlı mikrofon olaraq... Mikrofon var mı səndə? Bəli, bəli, var. Düşünürəm ki, qarşılıqlı olaraq söhbət olunmalıdır, danışılmalıdır. Yəni, qəti qərar vermək hələ ki, çox tezdir. Xoş qədəm xanım, 3 gündür mən nə yemək yerəm, nə yatıram, heç bax, it istəmirəm. Mənə deyin görün, bax, bunun ikisinə də diqqətlə baxırsınız, veriliş başlayanı. Bunların hansında problem daha çox ola bilər? Düz söhbət eləməmsiniz, amma hər halda davranışlarla... Bəli, əlbəttə söhbət etməmişəm. Əslində, o problemin daha dərinliyinin kimdə olduğunu tapmaq üçün söhbət etmək lazımdır. Lakin düşünürəm ki, hal-hazırda da yox cavabını ən tez verdiyi üçün düşünürəm ki, xanımdadır. Xanımda bəli, ciddi psixoloji bəli. Problem var və məndən xahiş eləyibdir ki, məni bir psixologa yönləndirin. Bəli, bəli, düzdür. Ən yaxşı bir psixolog. Çünki mən bundan ailə həyatı qurandan sonra mən belə oldum, belə vəziyyətdə oldum. Əsəblərim yerindədir. Xeyr, xoş adam xanım. Xeyr. Yox, mən bilirsən nə deyirəm, Günay. Mən deyirəm, bəlkə mən bax yönləndirim psixologlarımıza, get onların yanına, qərarı ondan sonra ver. Belə tələsmə. Bu formada yəni qərar verməsi heç düzgün deyil. O sən hal-hazırda sağlıqlı durumda deyilsən. Yenə də həyat təkrarlanacaq. Xoş adam xanım. O qərarı özü vermir, bax. Onun evdəki anası verir. Bax, bunu mən əminliyinə deyirəm. Xeyr. 100 var. Xeyr. Mən qərarımı vermişəm. Sən o günkü vermişdə qərarını verdi onunla barışmaq üçün. O qərarı vermək asandır, sözdür dedin. Qərarın dalında durmaq. Mən arxasındayım, özü bilir, mən arxasındayım. Bunun bugün siz deyirsiniz, mən psixoloq deyiləm. Təbii ki, sizin qədər heç vaxt bildiyim ola bilməz. Amma düşünürəm, Günay sizdən fərqli olaraq istədiyini bilən adamdır. Mən amma əksini deyirəm ki, burada hər kəs istədiyini bilir, amma o xanım nə istədiyini bilmir. Yox,
Bilirsen, İnandırım sizi o hanım ne istediğini bilmiyor. Çünkü 2 gün bundan qabaq dedi ki, eğer ayrı bir eve çıxılacaqsa mən barışıram. Oğlan da razı. Oğlan da razılaşdı. Dedi. Ana dedi ki, mən də razıyam. Dünən burada dedi də. Bəs indi nə baş verdi ay xanım? Azərbaycan reallığında qadın yaxşı ailədən getmir. Hey. Çünki ikinci dəfə elə ailə tapmaq şansı çox azdır. Bəzi məqamlarda analar yaxşı ailələrdən də qızını, oğlunu ayıra bilir. Bəli, bəli, düzdür. İndi deyək, səbəb nə oldu? Bak, ana da razıdır, bu da razıdır. Mən bir söz deyim. Dəyişən, nə başlayın? İyun ayının 19-unda mən yola salanda, yaranıya çalışdım. Mənə bir dənə sual verdi ki, məni atarsan, bəllərə baxarsan, ağlayaqla ona dedim ki, ömür boyu arxamdayam, həm də dayağınam. Bak, bu sözü mən dedim ona. Qərar sənindir, özün bilərsən. Boşanırsan, boşan, problem deyil. Məncə hər ikisində də qarşılıqlı şəkildə psixoterapiya lazımdır ki, bir dəqiqə boy görək. Həm bəy tərəfdə ağlamağı dayandırsın, xanım tərəfdə qəti qərar verməyi biraz sonlandırıb daha məntiqli qərarlar versin. Bir zaman versin. Qərarı özü verməyib də, anası verir bu qərarı. Mən əminliyə deyirəm. Hər kim zaten boşanma prosesi, ay xanım, sənin bildiyin qədər elə sadədə öyrək, bunun mediasiya şurası var. Bunun prosesi uzanır. Sən onsuz da orada qərar verəcəksən, burada qərar verə bilmərsən. Ən azı bir 3 ay orada mediasiyada olacaq. Sonra bunu məhkəmə. Sən boşandın, nə qazanırsan? Biraz soğuk məşğul olacaq sizdən. Bir az vaxt tanı. Mən dedim ki, gənə də ayrıram. Ayrı yerdə yaşayıram. Sadəcə demir anam belə, mən anamın yanına gedib gələcəm də. Git gəl də, bu nə deyir ki? Çaydan razı olmur axı. Ay yoldaş, o razıdır, ona etirazı yoxdur. Razıdır, razı olmalıdır. Razı deyil. Ay qız, nəyə razı deyirsən? Razı deyiləm. Nəyə, hiç sən bilirsən nəyə etiraz edirsən? Onunla bir rəşməyimə razı deyiləm. O başqa söz deyil. Orada hələ də söhbət gedir. Kim? Onlar razı deyil. Vay, oy. Oy, Allah belə qaynanaları görəndə ürəyim tutur, yerə yıxılmazdır. Ülkə göstərdi. Hələ o divanda razılığa gəlinməyib, siz günaydan nə istəyirsiniz? O müvəqqəti razılıqlardır. Bu ana başqa şeydir. Danış ana, bu yazıq başqa şeydir. Nə deyirsən ay ana? Mən əliyinizi salam verirəm. Əli kimə salam? Hamısından da razıyam. Haqqın yolunda kim danışırsa... Ay xanım, nə haqqın yoludur ki, balam bədbəxt sənə olur. Qurban olur. Mən balam bədbəxt zat deyil. Mən balam o günü bədbəxt olur ki, mən onu tanımışam. Bax, bu bir. Bəli. Zorla ərə gəlmişdi oğluna. Ona görə ki, mən onun anasına 10 dəfə dedim, 100 dəfə dedim, gəl cinən, əl-ələ verib, bunların körpəsi olsun. Bu 8000 pul qoydu. Bunların körpəsi olması üçün siz niyə əl-ələ verirsiniz? Baobab ağacı zatsınız. Bunların körpəsi olmağı üçün. Onlar, insanlar anitoz yoldan bölünmürlər. Ya amöba deyirlər. Onlar özlərini kənara çəkilsin. Sizlə onun anası da. Siz kənara çəkilin, bunlar özləri əl-ələ versinlər, uşaqlar olacaq. Başa düşmədim. Oğlunun 37, bunun 35. Nədir ki, oğlun cavan oğlandı. 20 yaşı var. Alo. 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 Məsmə xanım. Alo. Bəli. Niyə imkan vermirsən bu qızın barışsın oğlanla? Niyə dağıdırsan qızının yuvasını? Xoşqədəm xanım, valla çox imkan verdim. O qız 2 gündür nə yemək yer, nə su içir, onun həyatını pozdular, onun özünü pozdular, beyni pozdurub o qızın. O sağlam beyinlə qərar verə bilmir, xoşqədəm xanım, qurban olum sizə. Onun qaynanası orada o qızı istəmədi. O ailədən heç vaxtı ailə olmaz, qurban olum, bu işə mən qol qoymuram. Yox, indi qol qoymursunuz, biz məcbur onu barışdırası deyilik. 2 gün əvvəl razıyınız efirdə, dediniz özünüz bilə. İndi nə oldu? Demək qərarı siz verdiniz, axşam siz vermişsiniz. O, çünki Allah razı olsun sizdən. Yəni, bu iş baş tutmayacaq. Sabah 2 günü o qız... Sən yaşayırsan, bu həyatı siz yaşayırsınız, mən yaşayıram. Sualıma cavab verin. Yəni, o qızın orada afrosla, mən dəlmiş də qoyarım ki, mənim qızım xoşbəxt olsun, mənim qızım dolansın. And olsun Allaha, o qız sabah 2 günü bir uşaqla ortada qalacaq. O oğlan öz-özünə qərar verənmir, bilmir anasının sözünə baxsın, bilmir günahın sözünə baxsın. Buyur. Məsmə xanım, sənin etdiklərini Allah görür, danışdıqlarını da Allah eşidir. Mən heç nə demirəm. Səni də, məni də Allah yaradır. Mənim sənə dediyim sözləri, sən özün adına çıxıb, öz dediklərin mənim adıma çıxırsan.
Sənin başın üstəki Allahdan sən qormursan. Sənə darvazada qol açmışam, qucaq açmışam. Hər mənim qapıma gələndə. Tez ol, Samirə. Qızınə, kürəkənə, özünə, qohumlarına. İndi sən məni burada deyirsən, qaynənəsi yola vermir. Allahın bilsin, özün bil. Neyinirsən elə? Heç razı deyiləm mənim oğlum. Sənin qızınla bir yerdə qalmağa. Götür, apar. Onsuz da sənin qohumların deyir ki, o bu Bakıda qalsa, onun qolunu tutub salava yatıracaq. Bağzaldım onu. Bizi şantaj eləyib sən ki, sənin oğlunu biz yoldan çıxardıb özümüzə çəkirik. Kırıldaq gəldiniz, ürəyi gedir, baş əsir, gözü tutulur, nə bilim, neyinir. Məni Bakının küçələrində qoydunuz, qara çuxurdan bəri. Ayb olsun sizə. Ayb olsun sizə. Aha. Sənin qardaşın, bacın. Sən getsin, bizim böyükləri şantaj elədin. İstəyirsən, biraz zaranı vurursan bir-birinə. Başa düşə bilmirəm. Ay xanım, qara çuxurun sizə qara çuxurun nə adiyyatı var? Deyirəm, burada bu qız bu vəziyyətə düşüb. Siz iki ana yenə də öz intriqalarınızdan əl çəkmirsiniz. Dəhşət. Niyə getməsin? Aa, gör. Xoşqədəm xanım, gördünüz indi səbəb nədir? Mən o gələndə bilmişdim, ana elə oğluna heç gələdə elə gəlməmişdən. Elə bilirdi elə o. Düzdür, düzdür. Siz bilmirsiniz. Ha, burada insan həyatı var, getmə nədir? Dostlar, müzakirəyə qoyuram bunu. Oğul seçim qarşısında qalıb Oqtay. Bilmir ananı seçsin, yoxsa həyat yoldaşını seçsin. Siz tamaşaçılar da daxil olun Səni Axtarıramın səhifəsinə. Öz fikrinizi yazın. Oğlan kimi seçməlidir? Şərt qar. Ay xanım, bu səsin qaldırır, mən qaldırıram. Oqtay kimi seçməlidir? Ananı, yoxsa ailəsin? Qoy tamaşaçılar da öz fikirlərini yazsın. Yəni, həqiqətən belə ailələri dağdan elə mən bugün gördüm ki, sizin kimi qaynanalardır. Yazsın, daxil olun Səni Axtarıramın səhifəsinə fikirlərinizi yazın. Amma pafosdan kənar, tam səmimi, özünüzü günahın yerinə qoyun, özünüzü Oqtayın yerinə qoyun, özünüzü bu qadının, qaynananın yerinə qoyun və fikrinizi yazın. Qız deyir, mən barışıram. Amma ana yenə də bizə müdaxilə edəcək. Ana da oğluna deyir ki, mən səni gəlinin yanına qoymayacam. O gəlinlə barış olmaq olmaz. Cimini, bax, bir dəqiqə dayanmırsınız. Elə danışırsınız, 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 danışırsınız. Bax, bu evindən elan eləyərsən, hər nə varsa. Sonsuz da olduğunu... Ay xanım, ay xala, o söhbətləri niyə açıb ağardırsan, nə fərqi var? Bu insanlar bir-birini istəyir. 6 ildir bunlar bir-birini istəyir. Hər uşaq olan xoşbəxtdir bəyən. Necə? Ayrılacaq onsuz da olar. Bax, oşaq Ədəm xanım, mən... 6 ildir ayrılmayıblar. İlhamə xanım. Buyurun, buyurun. Mən düşünürəm ki... Bir dəqiqə, icazə versən, o xanım danışsın. Razım, bir dəqiqə. Razıyam, harada istəyirsiniz, bax, apar. Ay xanım, sənə qurban ol, ay, ay, nə olar, sakitləş. Mən səsimi batırdı, buyurun. Mən düşünürəm ki, burada şərt qoymaq biraz, yəni, çox qəti qərardır. Yəni, nə oğlana, nə xanıma, nə digər anaya, yəni, şərt qoymaq. Yəni, burada şərt qoymağı bir kənara qoyub, bu ailədə olan çox böyük problemlər var ki, o problemlər aradan qaldırmaq lazımdır. Çünki nə oğlan anasından əl çəkə bilər, nə də ki, xanım öz anasından əl çəkə bilər. Yəni, bu mümkün deyil və heç kim də şərt qoya bilməz ki, nə anasını silsin, nə də ki, anasını yox saysın. Yəni, bu mümkün olan bir şey deyil. Sadəcə bu ailədə... Çox ailələrdə var, bu problem. Bəli, sadəcə bu ailədə çox problemlər var. O problemlər aradan qalxmalıdır. Yəni, danışıq yolu ilə... Biraz o anaları keçən dəfə də o söhbət oldu ki... İnsanlar bir-birini başa düşməlidir. Burada heç kim bir-birini başa düşmür, heç qulaq belə asmırlar bir-birilərinə. Keçən dəfə o söhbət oldu ki, oğul evdən çıxmalıdırmı, ana ilə yaşamalıdırmı? Hər evin bir yiyəsi olmalıdır. Evdə bir neçə yiyə olanda 90% bax belə olur. Ana evin axı, abicəyir. Yox.
Yox, atmaq yox. Ramal pafosu yığışdıraq, atmaq lazım deyil. Düz deyirəm. Amma hamının yeri olmalıdır. Amma siz bilmirsiniz axı, verilişdə əvvəl o xanım demişdi ki, ana mənim evimə gəlməsin. Ona elə söz oldu. Bəli, sözü demişdi burada. Ona görə demiş ki, ana gəlib hər dəfə bu vəziyyətdə. Ana da düzgün qərardadır ki, ana nədə düzgün qərar. Deyir ki, mən əziyyətlə övlad böyütmüşəm. Mən axı niyə kirə də getsin övladım qalsın deyir. Bir ailədə ki, ağ birçək ağsaqqal öz yerində deyil. Orada sən heç vaxt haqq ədalət, xoşbəxtlik gözləmək. Əzizim, ailələri ağ birçəklər, ağsaqqallar idarə etmir. Normal, düzgün, qurulan münasibətlər idarə edir. Biz ağ birçəyin biri bir de buradadır, oturubdur. Necə idarə edir? Bu da ağ birçəyimiz. Ağ birçək güzəştə getməyi bacarmalıdır. Bəzi məqamla müdriklik göstərməlidir. Ağıl göstərməlidir. Nəsiyyət verməlidir. Nümunə olmalıdır ailəyə, gəlinə, oğula. Deyir ki, onun dediyi fikirlərə baxın. Deyir ki, sən onunla barışsam, mən səndən imtina etdim. Bu da sizin dediyiniz ağ birçək, Günay xanım. Mən bizə belə ağ birçək lazım deyil. Ağ birçək öz yerində olmalıdır. Ağ birçək dediyi hegemonluq eləməməlidir. Həmən o dediyimiz gənclər bu gündə ağ birçək sayır, nə ağsaqqal sayır. Ona görə də bugünkü gündə vəziyyətlər belə problemə dönüşür. İndi mən də sənə belə bir söz deyim, Ramal. Ağ birçək saymayan adam oxşamır. Evin böyüyü əvvəl gündən uşağı ilə elə münasibət qurmalıdır ki, o sayılsın. Bəli, necə? Mən, əgər o uşaqlar məni saymasa, ya məni eşitməsələr, mənim ətrafımdakı uşaqlar kimi, onlar da türmədə edir aklıman kimi. Sizin övladınız psixoloji problemi olan uşaqdır. Ay xanım, siz elə indi studiyaya gələndə oğlanı elə hikkə ilə göstərdiniz ki, oğlan həddini yığışdırdı. Xanım, bir dəqiqə. Saat 1-dən o çıxdı gəldi. Baxın, sizin oğlunuz, bir dəqiqə. Bir dəqiqə, kaş elə bu biri var, içəridə 4 divar arasında həbsxana. Biri də var azadlıqda həbsxana. Sizin oğlunuz hal-hazırda azadlıqda həbsxanadadır. 2 dəqiqədən bir başına vurursan, hökmranlıq eləyirsən. Qoy xoşbəxt olsun. Siz də qadın olmuşsunuz. Bu nədir axı? Qadın niyə qadının düşmənidir? Onu anlaya bilmirəm. Siz də qadın olmuşsunuz, o yaralı qadındır. Ver onun o qəbrin üstündəki görüntüsün, Şahin. Bir dəqiqə. Baba, buna bax. Buna bax, bax. 2 yaş yarımlıq uşağını itiribdir. Mən də itirmişəm, nə olsun? Ay xanım, siz itirmişsiniz, indi... Itirib mən öz yıxılım ölüm burada. Bir film var. Ölürsünüz. Bir film var. Minil sonra insanlara insanlıq hormonu vururlar. Minil ehtiyac yoxdur. İndən sizə hormon vurmaq lazımdır ki, insanlığı dərk eləyəsiniz, insanlığı görəsiniz. Ay xanım, bu uşağını itiribdi. Ay ana, mən bilirdim o qafiyə gedəndə bunun uşağını itirməyini də, onun sonrasında vəziyyətini də. İndi bir ana kimi yadlara sahib olur, əl tutur, kömək eləyir. Nə oldu, hamımız dəliyik? O birisi oğlumla küsülü, o birisi gəlimlə küsülü, o birisi qızımla küsülü, mənlə küsülü. Mən xahiş edirəm tamaşaçılarımızdan, daxil olun səni axtarıramın Instagram səhifəsinə bu münasibət və bu deməli vəziyyətə münasibətinizi yazın. Seçimi, Oktay kimi sizi tərifləyəcəklər, hə? Yox, dünən minlərlə mesaj almışam, hamı deyir o nə qaynanadır. Hə, düz deyirlər, düz deyirlər. Daxil olun, verin o xanıma mikrofonu. Xoş gələm xanım, mən buyum. Yaxşı, bir dəqiqə. Ay analar, razısınız bu xanımla. Alın mikrofonu, düzgün mü eləyir? Bir dəqiqə. Danış, düzgün mü eləyir? Al, danış. Xoş gələm xanım, valla. Belə bir qadınla, qaynana ilə yaşayarsınız? Xoş gələm xanım, heç kim durduğu yerdə o vəziyyətə düşmür. Gəlin mi eləyib bunu? Yox, demirəm gəlin. Heç kim durduğu yerdə o vəziyyətə düşmür. Sizcə, günah burada kimdədir? Günayda yoxsa bu qadında? Oğul neynəsin? Görmürsən, oradan ara gedəndə icazə alır. Neynəsin? Elə danışma. Get məhləyə çüş, o məhlədə soraqla. Mənim uşaqlarımı, 2 oğlum, 1 qızım var. İş yerlərində maraqlanın.
Görün mənim bu uşaqlarım ana, kimi tərbiyəli uşaqlar var. Tək başına, tək başına. Üç dənə övlad böyüdüm. Üçü də işləyir. Siz bilmirsiniz. Sənəqlarımın səhvətəfiklərinizi yazın. Oktay kimi seçməlidir? Bu ananı yoxsa həyat yoldaşını? Belə analar olar, övladlarınızın xoşbəxtliyi üçün çalışın. Nə üçün yaşayırıq biz bu həyatda? Yola getmir, seçim oğlunuzundur. İstər gedər, istər getmir. Hörmətlə yanaşmaq. Hörmətlə yanaşmaq. Siz sadəcə oğlunuzu... Artıq bax, mən sənə bir dəqiqə, tamaşaçının bir dəqiqə könül. Tamaşaçının yazdığını oxuyuram, amma o birisini qulağına deyəcəyim. Deməli, yazır ki, o qız yazıqdır. Bu, səsimi alın. Şahin... Uşağımın başına bir iş gəlsin, mən onlardan yapışacağım. Xayiş edirəm. Uşağının başına nə gələcək? Mən deyirəm də bu sözü mən deyirəm. Nə gələcək uşağının başına? Mən deyib gedirəm. Bax, ay xanım, uşağının başına nə gələcək? O qızı mən bilirəm. Mən bilirəm. Mən açmıram. Oğlum incə mənə deyəcəm amma. Yaxşı olar ya. Oğlunuz sizə indi, onu belə psixologumuz nə deyir? Xanım, oğlunuz... Bir dəqiqə. Oğlunuz sizə hal-hazırda, mən sizə çox diqqətlə baxırdım. Sizin dediyiniz məsələ üçün yox demədi. Sizi, bir dəqiqə, siz bayaq söhbət edirdiniz burada fasilə zamanında. Başqa bir mövzu üzərindən dedi ki, sakit dur. Bəli. Başqa heç bir şey demədi o, sizə. Dedi ki, başqa mövzu üzərindən dedi. Çox xahiş edirəm, söhbəti başqa yerə gətirib çatdırmayın. Mən deyirim ki, onun anası bu gün gəlmədi ki, Xoşqədəm xanımın sözünlə bu gün gəlmədi. Başa düşürük, başa mən gəldim, o gəlmədi. Mən bilirdim, bir gün vəziyyət olacaq. İndi mən onun elədiklərini hamısını tökəcəm. Amma xanım, mən çox istəyərdim ki... Ay xala, bəsdir. Mən çox istəyərdim ki, xanımla bəylə bir kənara... Elə ən əsas psixoterapiyanı sizinlə aparaq. Burada... Eşiniz nədir? Derm deyə desin. Psixologa ehtiyacım var. Mən dəli döyüləm. Xeyr. Mən 66 yaşım var, ay ana. Mən dəli döyüləm. Dəli onun anasıdır. Ay xanım, mən sizə dəli demədim. Dəli uşaq götməzlər öydə. Mən onu 10 dəfə deyirim. Dedim, gəl həkimə aparaq. Biz sizinlə söhbət etməliyik. Sizin əsl problem... Mən sizə sual vermək istəyərdim ki, həqiqətən də gözlədiyiniz nədir bu münasibətdə? Nə gözləyirsiniz? Yəni siz deyirsiniz ki, oğlumun başına bir iş gələcək. Nə gələ bilər sizin oğlumun başına? Yoxdayı çağırın, mən çıxıb gedirəm. Mənim üçün əsəbdə mənim görün nə deyirəm, mən sizə gəl qulaq asın. Ümumiyyətlə, ayrı, qulaq asın. Bir ailədə xahiş eləyəm, Günah xanım. Ümumiyyətlə, bir ailədə iki dənə, qulaq asın da bir dəqiqə, iki ailədə iki dənə oğlan olanda çalışır ki, valideyn biri övladını ayırsın ki, rahat yaşasın, qulaq asın. Bildim də indi görün nə deyirəm. Görürsünüz ki, el sizi qınıyır, buradakı bəzi şəxslər də ki, sizi qınıyır ki, günahkar sizsiniz. Ona görə mən sizə demək istəyirəm ki, gəlin amma mən sizin yanınızdayım, biz dəstək verək, Oktayla bu xanımı ayıraq, bir 5 aylıq, bir illik bir dənə kirada qalsınlar. Görək, həqiqətən dolanırlar, doğrusu dolanmırlar. Razılaşırsınız? O dünən danışdıq da. Yox, məncə İlahə xanımla, Elmir Əkbər bu xanımla ikicə dəqiqə danışın. Xanımın məncə psixoloji problemi. Gəl, mən, gəl bura. Yox, indi kim bəlkə də çox əziyyət çəkib, indi itirmək istəmir övladım, o da ola bilər. Qızlar, qalxın oradan. Mən deyə, bax, bu bizim dəyərli, gənc, amma başarılı psixologunuz, Elmir Əkbər də ürək. İkinizi xahiş edirəm, bir söhbət eləyin. Bəlkə... Mən deyirəm. Bu arada mən xahiş eləyirəm tamaşaçılardan. İnstagram səhifəsinə daxil olun, Sən Axtarramın İnstagram səhifəsinə öz fikirlərinizi yazın. Ana oğluna deyir ki, ya mən, ya həyat yoldaşın. Həyat yoldaşını seçsən, səndən imtina edirəm. Oktay kimi seçməlidir? Bu cür, belə deyək, diktator ananı, yoxsa həyat yoldaşın. Amma pafossuz fikirlər yazısın. Gəl, Ramal, gəl, mən tez təşəkkürü verək. İzləyək. Aa, onda qısa bir aradan sonra, qısa bir aradan. Da Abidova Aygün Tahir qızı Şəkidə itkin düşübə, tamaşaçılar Şəkidən bizi izləyənlər.
məlumat verin, tanıdığınız, bildiyinizdirsə, qohum əqrabası bizi izləyirsə, Mike və veya Miki 4 iyulda Oğuzda Xalxalda itkin düşüb, Məmmədov Rasim Yasamalda 2 iyunda itkin düşüb. Ümumiyyətlə, ikili ekranlarda izlədiyiniz axtarışda olan şəxslərlə bağlı məlumatı olanlar 055-101-0147 nömrəli telefonumuza zəng edə bilərlər. Xoşqədəm Hidayət Qızı official YouTube səhifəmizdən axtarışda olan şəxslərlə bağlı məlumatları oxuyun, oradan yazın bizə və bu arada bazar günü 21:00-da Xoşqədəm Hidayət Qızı official YouTube səhifəmizdən Zülmətdən İşığa sosial bir layihədir. Deməli, verilişimizi izləyin, fikirlərinizi yazın. Sən Axtarıramın səhifəsində, hörmətli xanım, qaynana, mən sizin müzakirəyə qoydum. Demək olar, 70% sizin əleyhinizə yazır. Mikrofonu bir dənə Ramal, ona yaxın tut. Düz yazıblar, sağ olsun. 70% bura baxın. 100% yazsın. Həyat yoldaşını seçsin. Qıza yazılım gəldi. Çıxarın o qaynananı oradan. Düz deyilər. O qız barışmasın. Oğlunu istəyən ana belə etməz. Düz deyilər. Mən anaya haqq verirəm. İndi evə gəlin gəlir, evin pərgarı pozulur. Yazıqlar olsun. Ailənin içində olmasa... Görə olanları açıb töymürəm. O mənə gələndə dedim ama. Mən ölüm. Mən ölüm. İndi sizlə bağlı psixoloqlar öz fikrin deyəcək. Mən gəl bura, Ramal bəy. Mən özüm psixoloqam. Yazsın tamaşaçılar. Tamaşaçılar, Səni Axtarıramın Instagram səhifəsində fikri yazın. Oktay anasın yoxsa həyat yoldaşın seçsin. Vay, vay, vay. Artıq özünü psixoloq elan etdi qaynana. Aman. Vəkil. Sizi vəkil de. Məni də vəkil elan elədi. Bravo, bu ailəni yaxşı saxlayasınız. Buyurun. Bilmirəm xəbəndir. İzləyək, Ramal. Hər kəsi salamlayıram, mən Nəzrin Bağırzadə. Təhsil üçün Beynəlxalq Təhsil Mərkəzində müraciət etmişdim və müraciətim uğurla nəticələndi. Hal-hazırda Türkiyə Dövlət Universitetlərinin birində təhsil alırım, rəhim sənət üzrə. Bu da mənim tələbə kartımdır və fakültə birincisiyəm. Universitetimdən və təhsilimdən çox razıyam. Üzümü tuturam xanım tələbələrə. Siz də arzularınızı reallaşdırmaq istəyirsinizsə, Beynəlxalq Təhsil Mərkəzinə üz tuta bilərsiniz. Təşəkkür edək, Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. Qəbul imtihanlarının nəticəsindən narazı qalanlar, narahat olmayın. Bizdə Beynəlxalq Təhsil Mərkəzi var. Sadəcə 051-401-4443-ə zəng edin. Mənə nə gətirmişsiniz? Nəyə? Ay, çox təşəkkür edirəm, minnətdaram. Sizin anasısınız qızın. Ay Allah, ana qızından eyni. Bravo. Mən düzdür, o xoşbəxtlik hələ mənə. Niyə bəyənərsiniz? Niyə bəyənmirəm ki? Məgər, bir dəqiqə, məgər siz gətirdiyinizi qadınlar, xanımlar, bir-birin düşməni olan xanımlar, indi görsünüz bir-birinə düşməndilər. Belə qadından, ay, bir dən baxın, illahi, nə qədər gözəl. Axşama bir dənə mənim tədbirim var idi. Elə ona geyinib gedərəm. Möhtəşəm, öz əl işinizdir, yaxın tutun. İlahi, bəli, bəli, öz əl işimdir. Ümid edirəm ki, rəvizə yatar, xoşunuz gələr. Təşəkkür edirəm. Mən sizi xoş qədər xanım, pərəstişkarınızam. Yəni, hər kəs bilir, hər gün sizin demək olar ki, verilişlərinizə hər gün, yəni serial kimi qoyuram, səhərdən axşama kimi. Hamı deyir ki, gəlin, hər gün xanım baxır. Yəni, Ramal müəllim də bu verilişlə tanıdıq. Çox sağ olun, təşəkkür edirəm. Halal edin mənə gətirdiniz. Halal, halal, xoşunuz olsun. Çox sağ olun. Biz xoş olar ki, siz bizim qeymlərimizi qeynəsiniz. Təşəkkür edirəm. Samirə eşitdin. Hə, Samirə xan dedi. Daim sizdən, daim bunlardan qeynəcəm. Xoş olar, xoş olar. Çünki sevgi ilə hazırlanan, baxın, sevgi ilə olduğu üçün o cür gözəldir. Sadəcə pul qazanmaq şərtdir. Eyni zamanda işini sevgi ilə görməkdir. Qızımız hara gedib, dünya gözəli. Mən Türkiyədən gəlmişəm. Türk Üniversitetlərinin birində oxuyuram. Bayburt Üniversitetində oxuyuram. Burada da mənim... Universitet birincisidir, bu da tələbə. Maşallah, maşallah. Belə ananın qızı universitet ikincisi olası deyil ki, universitetin birincisi olmalıdır da. Bravo sənə, Ramal. Sən belə gəncləri bizə tanış edirsən. Mən fəxr edirəm ki, Azərbaycanın belə xanımları, belə qızları var, gedirlər gözəl. Bizim gələcəyimizdir bunlar. Bunlar Azərbaycan deməkdir. İstedadlı,
təhsilli qızlar, oğlanlar Azərbaycan deməkdir. Azərbaycan gəncliyi istedadlı və təhsilli olmalıdır. Təhsilli cəmiyyətlə cahilliyə qalib gəlmək olar. Bu qədər. Nəzrinin biz qardaşını da hazırlayırıq göndərməyə, yenə orada oxuyacaq inşallah. Çox razıdır. Bəzən qız övladları üçün valideynlərimiz narahatdır ki, orada nəzarət sistemi, yataqxana. Mən qızım olsa heç göndərmək. Nəzrin qaldığı yataqxanada, yataqxananın servisinə qədər hər şey var. Universitet aparlı gətirilər. Nəzarət çox yüksək səviyyədə. Valideynlərimizin narahatçılıq olmasın. Əgər övladları az bal toplayıbsa, bilirsiniz ki, bazar gündə 1-ci qrup, 4-cü qrup imtahanlar olacaq. Heç də ümidlərini üzməsinlər. Bu beynəlxalq proqramdan maksimum dərəcədə istifadə etmək lazımdır. Bu proqramdan istifadə edərək bizim gənclərimiz Türkiyə dövlət universitetlərində hansı ixtisaslar üzrə təhsil ala bilərlər? Tibb, diş həkimliyi, mühəndisliyi, fövqəladə hallar, gömrük, rəsim, bədən tərbiyə, bütün ixtisaslara təhsil ala bilərlər. Qeyd edelim ki, universitetlərin hər bir dövlət universitetidir və hər birin diplomu Azərbaycanda tam olaraq tanınır və bitirib gəldikdən sonra da hər biri işlə təmin olunur. Təşəkkür edirəm və buradan bütün valideynlərə deyirəm ki, elə bilməyin ki, bu belə dəyəkdə, ay imtahansız deyəndə, ay necə oldu, burada yığmadı. Bu, bütün dövlətlərdə olan, bir çox dövlətlərdə olan proqramdır. Türkiyənin özündə də var, Azərbaycanda da indi bu varsa. Mən təşəkkür edirəm Ramal bəyə və bütün valideynlər üçün nömrəni bir daha deyəcəm. 051-401-4443. Sizə də təşəkkür edirəm. Minnətdaram. Çox sağ olun. Bir valideyn üçün ən böyük qürur verici his övladının xoş günləridir. Mənim dünənləri əkizlərim musiqi məktəbinə ən yüksək balla qəbul olunanda mən necə sevindim, bəlkə də səsim ona görə batır. Allah bütün valideynləri övladları ilə sevindirsin. Təşəkkür edirəm. Sağ olun, minnətdarım. Uğurlar. Və gəl Könül xanım, nömrə 1 psixologiya mərkəzinin izləyək var. Təşəkkürə gəliblər. Biri var idi, biri yox idi, bir gün qırmızı papağın nənəsini xəstə idi. Sonra maması ona bir pürəşli pişirdi. Mənim adım bəndir, bugün sizə dənə bir nağı danışacam. Biri var idi, biri yox idi. Biri bir dənə pişiyi var idi. Pişiyi çox ac idi, həm də onun maması yox idi. Çox üşüyürdü. Bir gün qızla anası yavru bir dənə pişiyi görüb, qucağına aldılar, həm də evə apardılar. Sonra pişiyi yemək verdilər, su verdilər, onu bir az simizlidilər, həm də onu qurutdular, qoydular yatmağa. Xoş gedəm xalasının mələyi, gözəli, ay sən hörüklərin, ay... Ay, bu nə hörüklərdir? Ay, bu nə gözəllikdir? Ay, belə xoş gördün, can, qurban olaram, əla. Allah sənin canını sağ eləsin, Allah sən həməşə göylərdə uzatsın ki, bu həkimləri sən reklam edirsən, belə uşaqlarda yaxşı olur. Can, çox sağ. Allah sana dəyməsin, Allah... Sən Allah... Naxçıvandan gəlmişsən, görsən, belə qurban olaram, onların da aksentdən tanıyıram ki, oradandır. Allah səni qurban eləsin, Allah səni sağ eləsin, nəvəm danışa bilmirdi, söz döndərə bilmirdi, bunlar da görmək üçün. Deməli, onu deyim ki, bəyim qızımız mərkəzimizə müraciət edərkən kəkələmə şiddətinin dəyərləndirilmə şqalasına əsasən orta dərəcə hesab olunan 6 ballıq kəkələmə müşahidə olunurdu. Və bu kəkələmənin qarışıq forması klonik-tonik növü idi. Eyni zamanda dodaq kəkələməsi, damaq kəkələməsi və qırtlaq kəkələməsi də müşahidə olunurdu. Neçə ay getdi bu müalicə? Ay yarım ərzində biz artıq bəyim balamızla nəticəmizi əldə elədik. Davam edəcək hələ, yoxsa bitdi? Artıq bitir, seanslarımız artıq bitir, korreksiya müddətidir. Yəni, tamamilə həftədə bir dəfə keçirik, o da bitəndən sonra tamamilə sağollaşırıq. Artıq bir neçə seansa sağollaşırıq. Bəyim xanım, nə gözəl sırğalarınız var. Təşəkkür edirəm. Çox gözəldir, bəyim xanım, sırğalarınız. Tamam, təşəkkür edirəm. Uğur böcəyi. Təşəkkür edirəm. Mən də sənə təşəkkür edirəm gəldiyin üçün. Sağ ol, deyəm. Danışmır da, neyini mən?
Danış görürüm. Danış. Sağ ol. Mənim adım Bəmdir. Mənim adım Bəmdir. Mən 7 yaşım var. Mən əvvələ kəkər yerdim. Gəldim nömrə 1-ə. Nömrə 1-də məni sağaltdılar. Kim keçdi sənə seansları, bəyim? Könü Məmənən, Ayşə Məlimə. Hər ikisini öpürəm, bağrıma basıram və bütün nömrə 1-i qəlb göndərirəm onlara. Sağ olun, 28 may bölümümüz, Xalqlar Dostluğu Lənkəran bölümümüzdə çalışan peşəkar mütəxəssislərimizi salamlayıram və buradan deyirəm ki, Türkiyənin və dünyanın məşhur psixoloqu Timur bəy iyul, avqust, sentyabr aylarında nömrə 1 psixologiya mərkəzində olacaq, qəbula yazılın. 051-563-0147 qızlar, təşəkkür edirəm sizə. Bir saniyənizi ala bilərəmmi? Yəni, bəyimin psixoloji problemləri də var idi, o barədə qısa bir məlumat verim. Bəyim gələrkən özgüvən əksikliyi, qorxu, fobiya, diqqət əksikliyi və hiperaktivlik diaqnozuna sahib idi və bundan əlavə davranış pozuntusu müşahidə olunurdu bəyimdən. Ay, yarımda hamısına yox dediniz. Bəli, bəli. Qızlar, siz qəhrəmansınız. Siz ürəksiniz. Siz möhtəşəmsiniz. Naxçıvana gələcəm. Naxçıvanda olursan. Oh. Ola sandıq, xoşbaxt elərsən. Sağ ol. Balalarını saxlarsan. Naxçıvanda olursan. Əsbəsinə indim, gedirəm, gəlirəm. Gedib gəlirsiniz. Yayda, yay nə idi, elə yaydı da. Avqusta gələcəm. Allah qoysun. Gəlirəm. Bir də xoş qədəm xanım. Tortları var. Tortların bir dənə üzərinə baxa bilərsiniz. Baxaq da. Aa, tamam, baxım da, baxım. Ay Allah! Nə gözəldir. Çox təşəkkür edirəm. Bizim ailənin. Hə, sən seçdin bunu. Sən seçdin. Sən niyə bunu seçdin? Bilmirəm, ürəyim istədim. Ha, sən Arda ilə Arını çox istəyirsən. Hə. Mən deyim də, o təbrik elə onları. Musiqi məktəbinə girdi ikisi də. Onları təbrik edirəm. Ay, çox sağ ol. Amin. Vəzifə, onu bilmirəm, görəcəm, görməyəcəm, amma yaxşı olsunlar. Yaxşı yol. Alqışlayaq. Bütün Naxçıvan, öpürəm sizi. Bağrıma basıram, könül sizə təşəkkür edirəm. Ayşə, çox təşəkkür edirəm. Uğurlarınız məni çox sevindirir, möhtəşəmsiniz. Və qeyd edeyim ki, həqiqətən də nömrə 1 psixologiya mərkəzini mən yaradanda yalnız vicdanlı insanların orada çalışması üçün bunu dedim. Çünki çox şikayət gəlirdi psixoloqlardan, özüm də görürdüm mərkəzlərdən. Və qızlar hələ ki üzümü ağardır və çox da fəxr edirəm ki, Türkiyənin və dünyanın əşhur psixoloqu gələcək və iyul, avqust, sentyabr aylarında nömrə 1 psixologiya mərkəzində olacaq. Xarici ölkələrdən gələnlər, siz, yəni qəbul sizin üçün, belə deyək, ilkin konsultasiyalar pulsuzdur, müraciət edin. Və gəlin keçək anamıza. Ana, görürsən nənələri. Aha, nənə sənin tərəfində danış. Yox, Allahın tərəfində. Siz indi özünüzü... Allahın tərəfindən danışdım, mənim tərəfindən işlə danışmaq. Mikrofonu tuturam, elə otur özün də nənənin yanında, bəlkə sənsən. Bir dənə burada sən onu dəstəkləyirsən. Psixoloqlarımız desin. Danışdınız, yox, qoy görək psixoloqlarımız. Danışdınız, nə oldu? Nə? Anacan, sizi reklamsınız siz mənim üçün. Mikrofon. Mikrofonu yaxın. Nə mənim oğlumu, nə özümü. Adım burada hallanmasın. Bu iş burada bitirsə... Oktay, gəl bura. Tamaşaçılar da sən axtarın səhifəsinə xahiş edirəm. Daxil olun, yazın öz fikirlərinizi və oxuyacam. Mikrofon tut, ayramalı o mikrofon. Səbirli ol, səbirli ol. Son qərarı versinlər, hər şey yaxşı olacaq. Bax, oğlunun xoşbəxtliyinizi. Mənim anam belə əsəbdən buna bax. Bacım yazıb ki, anam deyir ki, ona denən insafın olsun. Yazsın tamaşaçılar. Ananı gətir bura. Lazımdır. Yox, bura gəl. Sən bura gəl. Yox, gəl də. Bura gəl. Mikrofonu götür, Oktay. Tamaşaçılar, sən axtarramın səhifəsində öz fikrinizi yazın. Mən Oktayın tərəfindəyəm. İlk dəfə bir ananın tərəfində deyiləm. Və bir ilkdir ki, xoş qədəm öz münasibətini, mövqeyini efirdə ortaya qoyub. Hər zaman qaynanaların yanında olmuşam. İndi incimin, xanım. Mən sizin yanınızda deyiləm. Mən Oktayın yanındayam. Oktay öz xoşbəxtliyini seçməlidir. Bu qədər. Oktay, seçimini götür mikrofonu. Bir dənə xahişim var anamdan. Ana, sənə qurban olum.
Ağ saçlar var qurbanım. Bu ailəni dağıtma. Doktor. Dağıtma bak. İki dil danışdınız. Dünən qaynanamla sənə dediniz ki dağıtma. Mən. Bir ana kimi səndən xahiş edirəm. Qoy Oktay sözünü desin sonra. Qoy Oktay sözünü desin. Ana, görürəm. Bir dəqiqə Oktay sözün. Harıldırsan ay ana gözlə. Oktay sən danış. Danış sonra o danışsın. Bir dəqiqə Oktayın sözü var. Bir imkan ver. Bir saniyə. Oktay bir dəqiqə qoy fikrini desin Oktay, ay xanım. Oktay sən də fikrini de. Sən hər fikrini de. Danış sən Oktay. Narahat olma yanında ya. Danış. Sözünü de. Yəni məqsəd nədir mənim ailəmi dağıdırsan? Səbəb nədir? De onda imkan ver barışım. Onda imkan ver barışım. Üç gün qabaq sənə yemək vermədi. Otağa keçdi, çörək vermədi sənə. Sadə imkan ver barışım. Həmin gün aydı. Həmən imkan ver barışım. Vermədi, ikisi arasında olan münasibət. Ay ana, gəl imkan verək. Bunlar bir evdə qalsınlar. Nə deyirsiz? Nə danışdı bu orada? Barışam deyir, qoyan deyil, hə? Yox, sadəcə dedi ki, icazə. İmkan vermirsə ailəmlə götürüb çıxıram burdan. Dedi ki, icazə verirəm. Ailəni dağıtmayacaq. Nə də Sadə bir dənə xahişim var ki, köməkli eləyin mənə. Mən sənə nə deydim? Xoşqandam xanım mənə deydim. Niyə gəlmədi anam? Ailəsini götürüb gedir. Niyə gəlmədi? Ailəsini götürüb gedir. Götürsün gəlsin. Bunlar mehribandır. Sən olan asılınla evlənməmişsiniz. Bunlar evlənir. Necə? Amma bir həftədən sonra sən mənim yanıma gəlmirsən onun əlindən. Sən həmişə yan, sən axtaracam, həmişə yan gələcəm. Sadəcə dağıtma baləni. Mən deyirəm ki, onun əlindən bir həftədən sonra mənim gəlməyəcəm. Gəlmə. Başa düşdün? Ya imtina da eləyirsənsə elə məndən. Məsələn imtina elə. Heç nə demirəm. Beləcə deyirəm, onun əlindən bir həftədən sonra mənim yanıma gəlmə. Gəlməyəcəm. Verdim da ki, niyə gəlməyəcəm? Bu nə sən mənə söz verdin ki, ona... Mən söz verdim. Anası danışdı da. Nə danışdı? Nə danışdı? Yolun ananı verin. Sən onun anasını... Lazımdı sənə. Ana lazımdı. Sən onun anasını neyin? Nə lazım idim mən burada? Elə bir ikiniz də mafiya başçısınız. Valla imkan vermirsiniz. Sən o anasıyla evlənmişsən. Mən deyim burada nə əzirəm? Görürsən ananı. Ana bax orada oğlunun yanında oturan anadır. Bax yanındadır böyük günün. Oturub oğluyla. Siz həyatınızı yaşamışsınız daha təsirində. Mən təqdir eləmək lazım deyil. Mən sizi təqdir etmirəm. Amma bir ana kimi sizə deyirəm oğlunuzun yanında olun. Bir ana kimi deyirəm qoyma ailə dağılsın. Oqtay mən deyirəm. Ay anam gəldi onun anasının qapağında Sibilli. Xoşqədəm xanım mən aradan çəkilirəm. Ana baba qoy özlər xoşbəxtliyini görsün. Mən aradan çəkilirəm. O xoşbəxtliklərini görsünlər. Ah. Hadi indi sən. Çünki ana iki dəfədir Oqtay mən getdim bağçadakı kimi. Bax getdim ha. Bax getdim tək qalasana. Burada. Mən yerimə gedirəm, o da özü bilir. Am, nə qərar verir? Yekə kişi də özü bilər hara gedər, ay hava. Əşya atmır ki, deyir ki, yanıma da gələcəm. Oktay. Oktay, Oktay. Mikrofon ver, dəmin. Çünki çətinlikdən qorxdu. Xanım, siz də çətinlikdən qorxursunuz. O istəyir ki, əlinizdən tutasın. Siz tutun da əlinizdən. Ay qardaş, bu meşədən gələn, dağdan enən, yolda hamı reytingdən danışır. Ay millət, mən ölmüşəm. Ay xanım, bir dəqiqə reyting istəmirsən, oğlunun qoy barışsın ailəsi ilə xoşbəxt olsun. Mən dinən dedim də sənə. Nə dedim? Razıyam, bax orada. Nə razısan, sən getdin oğluna, nə şərtlər qoydun. Anan razıdır da, yoldaşın razıdır mı? Ay dinən dedim də, dinən dedim, sən də dedin anasını. Nə hoş görməsə deyirəm. Bir dənə xahiş edirəm. Bir dəqiqə, xahiş edirəm. Bir dəqiqə, söz demək istəyirəm. Bir dəqiqə, ana, bir dəqiqə, bir dəqiqə, oğlun nədir? Sizdən xahiş edirəm. Mən ailəmi dağıtmıram. Nə anamdan keçmirəm, nə ondan. Mən ailəmi götürüb gedirəm. Sadəcə sizdən bir xahişim var. Mənə köməkli edin uşaq barəsində. Çox xahiş edirəm, sənlər. Edəcəm. Çox xahiş edirəm. Edəcəm. Amma buna görə nə onun, nə anasını yanına aparacaq, mən öz anamın. Ailəmi dağıtma, xahiş edirəm sizdən. Mən ailənin barışmasını istəyirəm, ay oğlum.
Neyse. Yani, demeli Zirettin Rızaev'in mənə yazdığı məktub. Salam, xoş qədəm xanım. Son zamanlar bir qrup dəstə mənim adımdan sosial şəbəkələrdə maddi vəsait qarşılığı cəmaatı aldadaraq onlara magik xidmətlər göstərirlər. Mənə aid video, materialları və şəkilləri, xüsusilə TikTok sosial şəbəkəsinə verin o şəkilləri. Deməli, paylaşaraq magik xidmətlər adı altında cinayət törədirlər. Hansı ki, mən ümumiyyətlə məsafədən insanlara xidmət göstərmirəm. İxtisasım üzrə Moskvada tibbi klinikada çalışıram. Qəbulum yalnız Moskvada canlı görüşlə baş tutur. Məhz bu səbəbdən də sizə müraciət edib, mənə etibar edən insanların belə dələduzlara aldanmamağına yardım etməyinizi xahiş edirəm. Əgər kimlərsə mənim adımdan sosial şəbəkələrdə maddi vəsait qarşılığı kiməsə xidmət təklif etsələr, ilk öncə video görüntü tələb etsinlər. Yəni, Zirəddin Rzayevin məktubu bununla bağlı dəyiz tamaşaçılar. Həmən, deməli, TikTok hesabları ilə də bağlı biz bir araşdırma apardıq. Bunu mən birinci gün sizin diqqətinizə çatdıracam. Bildiyim odur ki, Oktay və Günay, onlar barışacaqmı? Oktay Günay ilə gedəcəkmi? Gedəcəkmi? Xoş qədəm xanım, dünən sizlə danışdım da. Dünən sizlə danışdım da. İcazə verirsənmi, gedəcəkmi? Ay, anam, dünən nə dedin? Oğlunu dəstəkləyəcəksən mi? Sən niyə bunu mənə təkrar etdirirsən? Oğlunu dəstəkləyəcəksən mi? Mənim oğluma, mənim canım qurban. Ayaqlarına döşəndim, gördüm öz balamı. Yalandır. Bir onu bilirəm ki, Allah övladların da qarşısına gözəl ata-ana çıxartsın. Ata-anaların da qarşısına xeyirli övladlar çıxartsın. Allaha əmanət olun. Birinci gün görüşmək ümidi ilə sağlıqla qalın.